Ruslar Ukrayna silahlı qüvvələrinin əks hücumundan əvvəl açıq-açıq panikaya düşür və buna hazırlaşmağa çalışırlar. Bunu Ukrayna silahlı qüvvələrinin palqoniki Aleksey Dimitrashkovski deyib. Palqonik Rusların xüsusi cəbhənin iki istiqamətində təhlişə düşdüyünü qeyd edib. Əks hücum həqiqətən də Rusiya silahlı qüvvələrinin sıralarında belə çox güclü çaşmaşma yaratdı. Düşmən panikaya düşdü və bu təhlişə Donetsk istiqamətində deyil, Zaporojada da nəzərə çarpar. O qeyd edib ki, Ruslar işqal etdikləri əraziləri aktiv şəkildə minanamağa başlayıblar.